Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Aktrisa Ülvi Xəli Bəylidən xəbər var. Ülvi sosial media hesabında yeni paylaşım edib. Bacısı Səmranın şəklini paylaşan Ülviyə bugün bacımın doğum günüdür. Mən isə evdə xəstə yatıram. Dünən gecə birdən halım pisləşdi və hələ də özümə gələ bilməmişəm. Niyəsə xəstə olanda insan yalnız anasının yanında istəyir və onun qayğısına ehtiyac duyur, deyə Ülviyə paylaşımına qeyd edib. Ülviyənin bacısı Səmra ilə bənzərliyi diqqətlərdən qaçmayı, paylaşıma qısa zaman ərzində çox sayda bəyəni və şərh gəlib. Süzgidən görüntüləri təqdim edirik. Buyurun, izləyin.